Ölkədə koronavirusla bağlı son statistika açıqlanıb. Son sutka ərzində COVID-19-a 136 yeni yoluxma faktı qeydə alınıb. 57 nəfər müalicə olunaraq sağalıb, 2 nəfər vəfat edib. Operativ qərargahdan verilən məlumata görə indiyədə ölkədə ümumilikdə 337.098 nəfərin koronavirus infeksiyasına yoluxması müəyyən edilib. Onlardan 330.725 müalicə olunaraq sağalıb, 4.984 nəfər vəfat edib. Aktiv xəstə sayı 1389-dur.